Ən gözəl şəkərbura reseptini sizinlə bölüşürəm. Quru maya, şəkər tozu və suyu qarışdırıb 5 dəqiqə dinləndirirəm. Unun üzərinə duz səpib, yağ əlavə edib umacıvuram. Xamanın üzərinə aktivləşmiş mayanı, yumurtanı əlavə edib qarışdırıram. Umacın üzərinə əlavə edib xəmir yoğururam. 200 qaşıq süddən də istifadə edirəm. Xəmiri 30 dəqiqə sərin yerdə dinləndirirəm. Şəkər tozu, badam ləpəsə, vanil və hili qarışdırıram. Xəmirdən yumru toplar hazırlayıb yayıb, sonra kənarlarını nəmləndirib içli yerləşdirib bükürəm. Kənarlarına bəzək vurduqdan sonra bir neçə yerdən deşib, sonra isə üzərini bəzəyirəm. Bəzədikdən sonra 30 dəqiqə dinləndirirəm ki, bişərkən bəzəkləri açılmasın. Və öncədən isidilmiş 130 dərəcədə alt hissəsi yüngül qızarana kimi bişirirəm.